Baxın, mən sizə adi bir söz deyim. Mən İsveçrədə olanda Türkiyənin xarici işlər naziri gəlmişdi. Türkiyənin xarici işlər naziri idi. Askanyan durmuşdu, Ermənistanın xarici işlər naziri. Qartan Askanyan. Bəli. Bir də durmuşdu bizim Məmmədiyarov. Məmmədiyarov yox, Məmmədiyarov. Bu birdən sual verdi buna, Türkiyənin xarici işlər naziri ki, hangi dildə konuşacağız? Askanyan dedi ki, bana fərq etməz əfəndim. Askanyan türkçə bilir. Bəli, bəli. Bu qədər ki, bu prosto, bu ж мне извините, я плохо знаю по-азербайджански. Nə danışırsın? Bəli. Hətta erməni. İndi problem yoxdur. Bu soruşdu ki, Askanyan, hangi dildə konuşacağız əfəndim? Təsəvvür eləyir. Mən də bunların bir adımlığında dayanmışam. Erməni də deyir ki, problem yoxdur. Mən, hə. Askanyan deyir ki, əfəndim, bana fərq etməz. Hangi dildə söyləsəniz? Və bizimki qayda dedi ki, vy znaете, вы мне извините, я плохо знаю по-азербайджански. Allah Allah. İndi siz mənim yerimdə olsa, siz nəyin yerdiniz? O, adam utanmaqdan yerə girər. Hə, 11-ci mərtəbədə idi. Özümü yerə atıb öldürmədim, böyük şeydir. Niyə belədir, niyə belədir? Belədir də. Yəni, ondan əlavə edir. Demək, kimlərəsə əl verir ki, Azərbaycan dilini bilməyən olsun xarici işlər naziri. Mən o vaxt məktub yazmışdım ki, 18 nəfər xarici işlər nazirlərinin əməkdaşı, həyat yoldaşı, anası, ermənidir. Əgər mən bir məxfi məktub göndərəmsə, məxfi məktubla gedib çıxırsa harasa, onda siz niyə bilərsiniz? Elmar Məmmədovun yerində olsaydınız, nə edərdiniz? O suala cavab vermədiniz. Siz bu sual vermədiniz. Əvvəla təəssüf ki, mənə heç bir zaman göy yerə inər, yer göyə qalxar, Məmmədiyarovu yerinə qoymazlar. Baxmayaraq ki, müxtəlif xarici dillər bilirəm. Bunu qoymazlar. Dünya dağla qoymazlar. Çünki mənim damarımda axan qan milli qandır. Bu yəqin nəsə deyirsə öz-özlüyündə. Çox ciddi söz. Çox ciddi söz. Diplomatiyanın yolu ingilis dilini bilməkdən başlamır. Diplomatiyanın yolu milli yanğıdan başlayır. Bax, təsəvvür edin ki, bizdə işləyirdi, bizdə belə bir şey var. Qori müəllimlər seminariyası. Qori müəllimlər seminariyası buranı qutaranların heç birini mən, necə deyirlər, üzərinə kölgə salmıram. Üzeyir bəydir, Nəcəf bəy Vəzirovdir, Abbas Səhhətdir. Çox qiymətli adamlardır. Çox qiymətli adamlardır. Bunlar təhsil alırlar Qori müəllimlər seminariyasında. Bir də təhsilini alanlar var, mollaxana təhsil alanlar. Bunlar daha çox ciddi olublar, yanıblar, cızdaqları çıxıb. Bunlar kimlərdilər? Mirzə Cəlildir, Sabirdir, Hadidir. Bunların fərqini görürsünüz. Bunlar daha çox yanıblar. Çünki bunlar milli təhsil alıblar. Mən demirəm ki, qeyri-dildə təhsil alanlarda milli qan olmur. Xeyr. Olur, amma elə yanığı olmur. Mollaxana təhsil alan kimi yanıq olmur. Bu Gəncə hadisələri oldu. Sözsüz ki, bu Gəncə hadisələri mən təfərrüatına varmıram, bilmirəm necə olub hadisə, nə tərə hadisə baş verib, necə olub. Amma heç olmayıb bir və yaxud da iki deputatımız, ziyalı deputatımız, o yerindən duran deputatlardan yox. Ziyalı deputatımız getməliydi. Bəlkə səhv deyirəm. Deyirsiniz, hətta parlament yığıncaq olmalıydı, canlı yayın verməliydi. Biri dedi ki, millətə baxmalıydı ki, nə baş verir? Anası ermənidir. Nə tez tapdın sən bunun anası erməni olmasını? Biri dedi ki, ay uşaq-muşaq.
Bildir ki, mən 28 il bunu tanıyıram, dost olmuşam. Sənin 28 il dost olmağın hələ göstərici demək deyil. Bu yaxşı adamdır, yoxsa pis adamdır. Bu sən çox mən Elmar Vəliyevlə münasibətim var. Şəxsi münasibətim var. Amma nə hadisə baş veribsə, onu parlamentə çıxartmadılar. Heç olmaz bir, iki nəfər, üç nəfər getməli idi ora. Siz təsəvvürün Gəncə hadisələrində Heydər Əliyeviç getdi Gəncəyə. Ondan da əvvəl getmişdi İmam Mustafayev. Bəli, bir qrup getmiş. Getmişdilər, baxmışdılar, gəldilər, dedilər, qardaş qanı axırılıb, qardaş qanı tökülüb. İndi vuran da bizimkidir, vurulan da bizimkidir, bunu araşdırmaq lazım idi. Amma bir gün ziyalı yoxdur. Siz təsəvvür eləyin ki, Avropadan biraz xoşa gəlməz sözlər deyən kimi Səyavuş Noruz çıxdı, dedi ki, ay İsmail Şıxlının ailəsi, ay Bəxtiyar Vahabzadanın ailəsi, ay Ziya Bunyatovun ailəsi, siz ziyalısınız, münasibətinizi bildirin, mövqeyinizi bildirin. İndi mən deyirəm, heç sən maraqlanmısan mı ki, ay Səyavuş Noruz ki, Ziya Bunyatovun oğlu uzun illərdir statçı ilə işdən qovulub, işdən çıxıb Xarici İşlər Nazirliyi ilə. Bəli, bəli. Xarici İşlər Nazirliyi yerləşir Şəhəli Qurbunov adına küçədə. Onun oğlunu statçı ilə işdən çıxardıblar. Heç maraqlanmırsan ki, ziyalının oğlunu işdən çıxardıblar. Nəyə görə çıxardıblar? İsmail Şıxın oğlu işləmir. Maraqlanmırsan ki, bu nə yiyir, nə içir? Bəxtiyar Vahabzadənin oğlu il yarımdır gəlib xarici ölkədən. Nə yiyir, nə içir? Nə oldu? Niyə maraqlanmırsınız? Nə tez yadınıza ziyalı düşdü sizin? Birdən ziyalı yadınıza düşdü sizin ki, ay ziyalılar. Hələ ziyalılar sizin yadınıza tez düşəsidir bundan sonra. Çox tez düşəsidir yadınıza. Niyə ziyalı ilə maraqlanmadınız ki, bu ziyalı deyilən şəxs, məxluq? Bu hardadır? Nə işdən məşğuldur? Yaxşı, onu tutub deyəkdir də, ay müğənni, ay idmançı, gedin, görün nə hadisə baş verir burada. Niyə müğənniyə, idmançıya müraciət eləmədiniz? Əlini maşının üstünə qoymaqla sən xalq artisti adını almışsan, onu göndəririz də. Çox. Maraqlı təsbitlərdir. Yox da bu axı necə deyərlər? Biz İsrail deyəndə mənim gözüm qabağından gəlir Einstein, Fichtenholz, Landau. Millət başı ilə tanınır, əzələsi ilə tanınmaz. Bu Yunusdur, kimdir bilmirəm də. Bu indi Elmar Vəliyev və Güllatan. Dərhal bu dillə bunun qardaşı, anası erməndir güya. Çox qəribədir. Belə cəsarətli oğlansansa sən, bizim vəzifədə oturanların 99% deyirəm, 80%-ni, 70%-ni həyat yoldaşı, anası ermənidir. Onlardan yapışdı, onlardan dinəm. Yunusin kimi var? Heç nə yoxdur. Ya Allahın yazıq bəndəsidir. Elə çox erməni qarşı olanlar var. Vəzifədə bəli. Özü hamısı vəzifədə. Özü hamısı vəzifədə. Vəzifədə hamısı. Mən əvvəl ağlıma gətirdim ki, saxlayım hər şeyi, gedim atamın adına olan universitetlərin birində Türkiyədə dərs deyim. Nə çox universitetlər veriblər atamın adına. Liseydir, kollecdir, universitetdir, nə bilim nədir, nədir, nədir. Sof keçdim, axı nəyə görə mən getməliyəm? Niyə getməliyəm? Niyə mən qoyub getməliyəm? Eldar Mahmudov kimi adamlar yesin, dağıtsınlar Respublikanı. Mən niyə vətəndən cəlay vətən olmalıyam? Söhbət ondan gedir. İndi mən kənarda olmağımın səbəbi odur. Deyir, niyə kənardasınız? O ki qaldı ziyalıya, ziyalı yoxdur. Parlamentdə bir nəfər deyə bilərsiniz mi ziyalı? Üç dənə kitab oxuyan ziyalı deyə bilərsiniz mi?
yoxdur.